Şalahov ən qədim Azərbaycan rəqslərindən biridir. Onun yaranma tarixi maraqlıdır. Şalahov öz adını şələ sözündən əldə etmişdir. Belə fərziyyə olmuşdur ki, o vaxt cavanlar odun toplamağa meşəyə gedər və öz aralarında bir növ yarış təşkil edərmişlər. Qayıdanda da bu yarışın davamı ve eğlence forması olarak rəqs edər, meydana girerek şələvi qoy, gəl məharətini göstər müraciəti ilə öz aralarında yarış təşkil edərmişlər. Elə o vaxtdan da xalq arasında bu rəqsin adı şələ qoy kimi qalmışdır. Bu rəqs Azərbaycanda çox sevilən kişi rəqslərindəndir. Rəqqaslar bu rəqsi böyük həvəslə oynayırlar. Rəqqaslar eyni zamanda bu rəqsi oynayarkən öz ustalığını və məharətini göstərməli olurlar. Şələqoy rəqsi Respublikamızın bütün rayonlarında çox sevilən rəqslərdən biridir. Bu rəqs eyni zamanda Gürcüstanda, Zaqafqaziya ölkələrində musiqisi şəkli dəyişdirilmiş halda ifa olunur və rəqs edirlər. Böyük bəstəkarımız Əfrasiyyat Bədəlibəylinin Qız Qalası baletində Şələqoy rəqsinin musiqisindən istifadə olunub. Mən də sizə bu rəqsi qədim bizim milli aletimiz balaban klarnetdə sizə təqdim edirəm. Şələqoyu eyni vaxtda 2-3 adam oynaya bilər. Burada əsasən oynayanlar arasında bacarıq, məharət və ifa texnikası yarışı gedir. Bu rəqsin özünə məxsus əl, əyaq və bədən hərəkətləri rəqqasın hissiyatından əmələ gələn mimikası ilə tamamlanmalıdır. Şələqoy rəqsi el şənliklərindən fərqli olaraq səhnə quruluşunda kütləvi rəqs kimi təqdim olunur. Əhmədlə ifa etdiyimiz şələni qoy yerə oyna şələqoy rəqsində isə biz əsasən milli rəqslərimizin tanınmış xoreografı Fərhad Vəliyevin Azərbaycan Dövlət Rəqs Ansamblına quruluş verdiyi Şalaxo, yəni Şələqoy rəqsinin hərəkətlərindən istifadə etmişik.